Sertifikasiya hazırlatma məqsədi ilə aşağıdakı 10 tapşırığı mən sizlərə təklif edirəm. 1-ci tapşırığımız belədir: sinus x böyüdü loqaritma kök atdırıcı sistem 1.8 bərabərsliyini həll edin. Bu bərabərsliyi biz həll etmək üçün sağ tərəfi sadələşdirəcəyik. Sağ tərəfi aşağıdakı kimi sadələşdirəcəyəm. Deməli Bədə gördüyünüz kimi kök altı 3-səsəstan 1.8 bölürük kök altı 3-səsəstan kök altı 3 bəyniliyə görə vahidə bərabərdir. Və bunu gətirib burda nəzərə alsaq sinus x bölü 1 bərabərliyinə harlıq ki və bildiyimiz kimi sinus x funksiyasının qiymətlər çoxluğu -1 1 parçasında dəyişdiyindən və sinus x-in aldığı ən böyük qiymət 1 olduğundan bu bərabərsizliyin həlli yoxdur. A bəndində Növbət tapşırığımız belədir. Demək 4. Nöqtə verililir. Nöqtələrdən neçəsi absis oxununun aşağıda yerləşir? Koordinat sistemində absis oxununun aşağıda yerləşən nöqtələrin hər birinin ordinatı mənfi olduğundan burda e, deməli yalnız F nöqtəsinin ordinatı -2 olduğundan yalnız F nöqtəsi demək absis oxundan aşağıda yerləşir da a bəndi ödəyir. Sizin tapşırığımız belədir. Verilmiş f(x) funksiyasının e, x irrasional olduqda 1, x irrasional olduqda -1 olarsa ifadəsinin e, bu ifadənin qiyməti soruşulur. Deməli əvvəlcə sinüs 240 və tangens 405 dərəcəli bu ifadələri çevrək çevirmə düsturlarının köməyi ilə ə e, 240 dərəcəli bucaq ikinci rübdə yerləşdiyinə və həmin rübdə sinusun qiyməti mənfi olduğuna sinus 60 mənfi kök 3 bölmək eləyəcək. Tangens 405 dərəcə və e, 360 + 45 kimi yazmaq olar və bu da nə 4-cü dərəcə yerləşdiyinə artıq dəyişməyəcək tangens 45 o da bərabər 1 olacaq. Və demək Birinci halda f sinüs 240 olur irrasional. İkinci halda isə rasional və bu şərtləri yuxarıdakı funksiyada nəzərə alsaq, olacaq -1 -1 oda -2. Cavab y bəndidir. 4-cü tapşırığımız silindr ilə bağlıdır. Silindr verilir, silindrin ox kəsinin diaqonal verilir. 18 sm oturacaq müstəvsilə 75 dərəcəli bucaq əmələ gətirir. Silindrin ox kəssinin sahəsini tapın. Silindrin ox kəssinin sahəsi elə düzbucaqlının sahəsi deməkdir. Düzbucaqlının bu hündürlüyü olur, bu da oturacaq olur və bu diaqonal oturacaq müstəvsili ilə 75 dərəcəli bucaq əmələ gətirir. Əgər biz bunu məsəllən bu düzbucaqlı üçbucaqda açıtdırın tapılmasına gətdiksək və bucaqlardan birisinin cəmihi bucağın 90 dərəcə olduğunu nəzərə alsa onda bu yuxarıdakı bucaq 15 dərəcə olacaq. Və biz bucaqlı üçbucaqda metrik münasibətlər düsturlarına və ordakı əyilirlərə görə iti bucaq qarşısındakı katetin hipotenusa nisbəti tan sinus oturacağı, iti katetin hipotenusa nisbəti kosinus verdiyindən biz belə yasa bilərik. A-nın C-yə nisbəti sinüs 15, B-nin C-yə nisbəti kosinus 15 olacaq. Və buradan A = C sinüs 15, B = C kosinus 15. Və bu ifadələrin əfəri <laughs> demək S = AB düsturuna nəzər alsaq, hansı ki bu düstur üçbucaqın sahə düsturudur. Və bu cür e, çevrilmələr aparsaq, gördüyünüz kimi və 2 qat buzanın sinusunu tətbiq etsək, onda belə bir nəticə almış oluruq. Cavab 81, A bəndi. 5 nömrəli tapşırıq törəmə ilə bağlıdır. Üslü funksiyanın törəməsi bildiyimiz kimi, e to the x natural aya bərabərdir və burada f'(x) bərabər olacaq 2^x - 1 vurmaq natural 2. 2-ci tərtib törəmə yenidən törəmə alsaq demək olacaq natural 2 vurmaq 2^x - 1 natural 2 və burada məqamların hasili kvadrat verdiyindən və 2^0 kəmiyyəti 1-ə bərabər olduğundan nəticə olaraq x-in də qiymətinin 1 olduğunu nəzərə alsa nəticə olaraq ee ikinci dərəcədən natural ikinci almış oluruq. Bu da B e, bəndini ödəyir. Keçirəyik 6 nömrəli tapşırığa. 6 nömrəli tapşırıqda deməli limitlə bağlıdır. Funksiya ümumi xüsusən 3-dən böyük olmayan qiymətində 2x+1-dir. 3-dən böyük qiymətində x kvadrat - 1-dir. ve x beraber üst noktasında sağ ve sol limitlerin cemli tapan. E, Aydın ki sol limit e, bildiğimiz kimi bu şekilde olacak sağ limit. Üzülürüm burada e, aşağıda temelli burada nezere alınmayıp burada plus olmalıdır. Sağ limitti o düzelde. Ve buradan biz demek, e, sol limiti böyle hesaplıyoruz. 2 3 6 + 1 7 sağ limit isə 8-dir. Buların cəmi də 15 verəcək. C bəndidir. Gəlü 7 nömrəli tapşırıq trigonometrik tənlik idi. Bu trigonometrik tənliyi biz demək eləyirik. Kəsrin 0-a bərabər e, olma şərtinin köməyi ilə kəsr onda 0 olur ki, surət 0 sıfır, məxrəc 0-dan fərqli olsun. Və bunu bu şərt, bu şərti tətbiq etsək belə bir sistemallıq və bu sistemin birinci tənliyi 1 bir - cos 2x = 0 trigonometrik tənliyini həll etsək x x üçün pk nöqtələrini almış oluruq. Və ikinci şərt xın pk nöqtələrində ödənmir. Yəni bu pk nöqtələri bu şərti ödəmədiyi üçün tənliyin həlli yoxdur. A bəndi boş cavabdır. Beləliklə bura 8 nömrəli tapşırığı 8 nömrəli tapışırıq. Oxşar üçbucaqlardan bəhs eləyir. Və oxşar üçbucaqlar haqqında məlumatımız belədir ki, uyğun tərəfləri müntənasib, uyğun bucaqları bərabər olan üçbucaqlar oxşar üçbucaqlar adlanır. Və mən burada iki üçbucaq çəkmişəm, bunların uyğun tərəfləri olaraq BC, B1C1 hazır abir e1 götürmüşəm. Buların uyğun tərəflər nisbətini yazmışam və qiymətlərin yerində yazılmasından sonra belə bir tənasıb alınır. Bu tənasıbdan ixtisar əməliyyatını yerinə yetirəndən sonra 9:15:5-ə gedir və e, demək burada əlavə olaraq 21 nən 37-yə nəfiz olaraq 14 sm alınır. Burada da D şərtin ödür, cavab D-dir. Və görə indi burada belə bir demək tənlik idi. 2x = -x tənliyinin köklərinin sayını tapın. Burada demək üslüf funksiyanın qrafikini mən çəkirəm. Bu da y = -x funksiyasının qrafikidir. Göründüyü kimi bir nöqtədə kəsişmə var. Deməli soruşmur köklərin sayını soruşduğuna tənliyin bir kökü var. A bəndi. Cavab ağırdır. Və nəhayət silsilələrlə bağlı tapşırıq verilir. Tapşırıq belədir ki, 3-ün cəm altıdır, 4-cü həddlə 1-ci həddin fərqi 18-dir. Bu halda silsilə vurğunu tapmaq tələb olunur. Və biz əgər 1-ci münasibətdən b1, 2-ci münasibətdən b4-ün n-ci həddinin düsturunu təsbit etməliyiksə, 1-ci həddin düsturudur və burdan da b1-i çıxartsaq bərabər bir e, bərabərliklə aralıq və bunları aşağıdakı bərabərlik yuxarıdakı bərabərliklə bölsək ixtisar əməliyyatı aparsa nəticə olaraq k - 1 = 3 oradan da k = 4 almış oldu. Bu da ödür y bəndin